fiyatlıdır. Ama hiç fiyatlarını da çıkartmak lazım değil. Siz anlıyorsunuz. Rusya'da yaşıyorsunuz. Çoksuz da Rusya vatandaşısınız. Bu ülke size necə deyirlər de bir parça çörek verin, burada işleyirsiniz. Müəyyən qüvvələr var, təbii var. Bunu heç kəsdən gizlətmək olmaz. Bunu hamı bilir. Hamı artık oxumuş adamlarsınız. Görürüm burada gənclər çoxdur. Vəziyyət mürəkkəbdir. Mən sizdən gizlətmək istəmirəm. Vəziyyət mürəkkəbdir. Bu zamanda da Ermənistan silahlanıb. Orada da müəyyən qüvvələr var. Onları dəstəkləyən qüvvələr var.